Avqustun içində havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bunu real açıqlamasında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin proqnozlar bürosunun direktoru Gülşad Məmmədova bildirdi. Belə ki, sabah paytaxtda hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir, lakin səhər saatlarında isə yarımadanın bəzi ərazilərində qısa müddətli az yağış yağacağı ehtimal olunur. Mülayim şimal küləyi əsəcək, havanın temperaturu isə gecə saatlarında 22-25, günorta saatlarında isə 30-35 dərəcə arasında dəyişəcək. Bölgələrimizdə də əksər rayonlarda yağmur sava şəraiti müşahidə olunsa da, əsasən şimal və qərb rayonlarında yağış yağacağı gözlənir. Bəzi bölgələrdə isə yağışın leysan xarakteri olacağı ehtimal olunur. Havanın temperaturu günorta saatlarında 32-37, dağlıq ərazilərdə isə 23-28 dərəcə arasında dəyişəcək. Lakin sonrakı günləri isə, yəni ayın 4-də, ölkə ərazisində hava şəraitinin sabit gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin 5-də isə yenidən yağmurlu hava şəraiti müşahidə olunacaq. Yəni yaxın 2-3 gün ərzində yağıntılı hava şəraiti müşahidə olunsa da, 4-də isə qısa müddətə yağıntıda fasilə olacaq. 5-i və 6-sında yenidən əsasən şimal və qərb rayonlarında yağış yağacağı gözlənilir. Havanın temperaturu isə mühüm bir dəyişiklik gözlənilmir.